Sabah səhər saatlarından etibarən paytaxtın Xətai rayonu Enzeys qəsəbəsində 2 kilometr uzunluğa malik olan Süleyman Əhmədov və Oktay Vəliyev küçələrində təmir işlərinin aparılmasına start veriləcək. Gördüyünüz kimi hazırda təmir işlərinin aparılması üçün hazırlıq işləri görülür. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən aparılan təmir işləri ilə əlaqədar olaraq həmin küçələrdə hərəkət hissə isə qismən məhdudlaşdırılacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Xətai rayonu ərazisində kompleks tədbirlər həyata keçirilir. İşlər əsasən uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan, hazırda yol örtüyünün vəziyyəti qənaətbəxş olmayan torpaq əsaslı, çınqıl örtüklü və ümumi istifadədə olan sərnişin avtobusların hərəkət etdiyi sosial obyektlərin yerləşdiyi küçə və yollarda aparılır. Hal-hazırda isə ümumi uzunluğu 4.2 kilometr olan Süleyman Əhmədov və Oktay Vəliyev küçələrinin təmirinə bugündən etibarən start verilib. Qeydim ki, bu küçələr Enzeys qəsəbəsinin əsas istifadə olunan mərkəzi küçələridir hesab olunur və Nobel prospekti ilə Babək prospektini birləşdirən əhəmiyyətli yollardan biridir. Bu işlərin yekunlaşdırılması ardıcıllığına uyğun olaraq digər küçələrdə də bizim Xətai rayonu üzrə təmir tikinti işlərimiz nəzərdə tutulub. 12 kilometrə yaxın küçəmiz var ki, 11 küçə, onların da təmiri bizim tərəfimizdən həyata keçiriləcək. Bu səbəbdən sürücülərdən sıxlığın yaranmaması üçün öncədən hərəkət istiqamətlərinə uyğun alternativ küçələrdən istifadə etmələri tövsiyə olunur.